söylüyorsunuz ki, esas problemlerden biri ondan ibarətdir ki, Azərbaycan Dünya Ticaret Təşkilatına üzv ola bilmir. Bununla bağlı illərdir müzakirə gedir və Azərbaycan hansı standartlara cevap verməlidir ki, Dünya Ticaret Təşkilatına daxil ola bilsin və yaxud da indiki mərhələdə biz həmin təşkilata üzv ola bilərikmi? Bu zaman nələri itirə bilərik, nələri qazana bilərik? Bu son 10 ildə ən azından bir neçə dəfə bu beynəlxalq tədbirlərdə mən də iştirak eləmişəm bu Dünya Ticaret Təşkilatı ilə bağlı. Təşkilat qəbul etməyə hazırdır. Sadəcə Azərbaycan tərəfdən bəzi, əvvəllər bir əngəl var idi. Bilirsiniz ki, işğalçı dövlət qonşumuz Ermənistan o təşkilatın üzvüdür və veto qoymuşdu Azərbaycanın ona daxil olmasına. Biz onu aşa bildik, müttəfiq dövlətlərin dəstəyi ilə də aşıldı. Amma Azərbaycan tərəfi müəyyən şərtlər qoydu ki, əsasən də elə kənd təsərrüfatı məhsulları ilə bağlı. Çünki orada dotasiyaların daha ciddi nəzarət mexanizmləri var. Amma onunla da bağlı qarşı tərəfdən mən bildiyim qədərilə ən azı 5 illik, 10 illik Azərbaycana müəyyən güzəşlər olunacaq ki, bu dotasiya proqramları həyata keçirilsin. Və ümumiyyətlə dotasiya proqramının fəlsəfəsini biraz dəyişmək lazım idi. İndi Kənd Təsərrüfatı Nazirliyi müəyyən işlər gördü burada. Məsələn, fermerlərə birbaşa dotasiyaların icra strukturları vasitəsilə yox, birbaşa köçürülməsi praktikası yarandı ki, bu çox doğru yanaşmadır və effekt verir. Amma Ümumdünya Ticaret Təşkilatına üzvlüklə bağlı əsas məsələ Azərbaycan hökumətinin razılığıdır. Yəni bizim razılığımız olsa, qarşı tərəfdən çox qısa zamanda bu məsələnin həlli ilə bağlı protokolların imzalanması mümkündür. Natiq müəllim, Ümumdünya Ticaret Təşkilatına Azərbaycan hökuməti razılıq versə, bazara çox ucuz məhsullar daxil olacaq. Amma deyək ki, bugün hökumətin qarşısında duran əsas prioritet eyni zamanda ixracı stimullaşdırmaqdır. Onda bizi nə gözləyir? Ucuz sim məhsullar gələcək Azərbaycana, Azərbaycanın məhsullarını satma. Yəni, amma bu gec tezi baş verəcək. Onsuz da olmalıdır. Yani. Buna görə biz indidən hazır olmalıyıq. Biz Neyə indidən hazır olmalıyıq və onun da yolları var da. Məsələn, Ümumdünya Ticarət Təşkilatına üzvlüyü o demək deyil ki, sən öz istehsalçıla dəstəkləmə. Biz öz istehsalçılarımızı, öz bazarımızı qorumaq üçün onlara vergi güzəşləri də tətbiq eləyə bilərik, gömrük güzəşləri də tətbiq eləyə bilərik. Eyni növ məhsulların Azərbaycana gətirilməsi üçün gömrük rüsumları ilə də bağlı maksimum rüsumlar təklif eləyə bilərik. Yəni bu mümkündür. Yəni daxili istehsalçımızı qorumaq mümkündür, amma gecə tezi biz bu rəqabətə öyrəşməliyik. Gecə tezi bizim iş adamlarımız, fermerlərimiz bu rəqabəti öz üzərində hiss eləməlidirlər. Rəqabət olmasa onlar inkişaf eləyə bilməyəcək. Elə yeni bazarlara çıxış məhdudiyyətinin və problemlərinin olması da onunla bağlıdır. Bizim fermerlər o rəqabəti öz üzərində hiss eləməyiblər. Yəni Rusiya bazar olub, Ukrayna, Qazaxıstan bazar olub, daha tanıdığımız bazar olub, daha asan ora çıxış, əsasən də Rusiya bazarına asan çıxış əldə etmişik. O da kimisə tanışı vasitəsilə, qohumu vasitəsilə, kimisə uzun illərdir, 20 ildir, 30 ildir məsələn Rusiyada bazarlarda çalışır, onların toptan satış bazarlarına çıxış imkanları. Artıq bu dövrü biraz kənara qoyub, daha sivil qaydalarla oynamağa öyrənməliyik. Gecə tezi bu baş verəcək. Və bu nöqtəyi nəzərdən də biz sizinlə istehlakçı olaraq buna sevinməliyik. Yəni istehlakçı olaraq dövlət düşünsün, hökumət düşünsün ki, istehsalçıları necə qorusun. Amma biz istehlakçı olaraq sevinməliyik. Ucuz bolluq olsun, ucuzluq olsun. Yəni bu mənim problemim deyil artıq. Bu artıq hökumətin problemidir ki, elə eləsin ki, yerli istehsalçını, yerli istehsalçıları qoruya bilsin.